alarak Qarabağın 7 rayonunu Heydər Əliyev hakimiyyət dövründə qopardı. Əbülfəz Elçi bəyin azad elədiyi Ağdərə şəhərində məhz Sürət Hüseynovun sələmkarlığı nəticəsində ordunu məhz birbaşa hakimiyyətə çevirmişdi və 7 rayonu işğala məruz qoydu. Birbaşa xəyanətin başında dayanan Sürət Hüseynovu arxasında Ayaz Mütəllibov olmasaydı, Əbülfəz Elçi bəyi devirə bilməzdi. Nə qədər xalqa bu qədər yalan danışmaq olar? Siz sədr müavinisiniz deyə Milli İstiqlal Partiyasının İtibar Məmmədovun 98-ci ildə sədr müavini olmuşsunuz deyə nə qədər bu xalq cəbhəsinə, müsavata, yapa böhtan atacaqsınız? Bu necə müxalifətçilikdir ki, deyirsiniz ki, Kəlbəcərdə bizim şəhid verməyək deyə biz qansız qadasız müqavilə ilə Kəlbəcəri azad elədik. Kəlbəcər zaten verilməli idi. Azərbaycan torpağı idi. Kəlbəcər necə itirildi? Xatırlayırsınız mı? Vaxtsız qədəsiz Azərbaycanda Rus qoşunları çıxarıldı. Bir aydan sonra, mayın 25-də Kəlbəcərin işğalından bir ay sonra Rus qoşunları çıxarıldı və bir aydan sonra da ölkədə çevriliş baş verdi. Qardaş qırğını baş verdi. Siz bunları görmürsünüz, bəyəm, korsunuz. Hörmətli İlqar Məmmədov. Siz parlamenti təmsil eləməklə deyil ki, ömür boyu Rusiyanın vassalı kimi görürsünüz Azərbaycanı. Ona görə danışmırsınız. Ona görə Rusiyanın əleyhinə danışmamışsınız. Bugünə qədər danışa bilməmişsiniz. Həmişə hakimiyyəti günahlandırmışsınız. Milli Fədailə Hərəkatı heç vaxt bu mövqədə olmayıb. Heç vaxt problemi hakimiyyətdə görməyib. Müxalifətdə də görməyib. Problemi xaricdə görüb. Azərbaycana qarşı təzyiqləri kim təşkil edib? Rusiya təşkil eləməyib mi? Ramiz Mehdiyev Rusiya xidmət etməyib mi? Əli Həsənov Rusiya xidmət etməyib mi? Onlar sizi həbs eləyib. Rusiyanın əli ilə həbs etdirib. Amma bəyənmədiyin hakimiyyət sənə o mandatı verdi. Mandatı niyə verdi sizə? İdeyanıza görə verdi. Ölkə ideologiyayla idarə olunur, ay İlqar Məmmədov. İdeya cəlb edici olanda əlbəttə ki, səsini alacaqsan. Əlbəttə mənim şübhəm yoxdur ki, demokratik yoldan seçilmisiniz. Mənim heç bir şübhəm yoxdur. Ümumiyyətlə seçkilərdə qalib gələn müxalifət partiyaların demokratik yoldan seçildiyinə mənim şübhəm olmayıb. Olmayacaq da. Ancaq mən bir şeyi yenə də xatırlatmaq istəyirəm ki, Qarabağ məsələsini həll etmək üçün, bütövlükdə həll eləmək üçün Rusiya faktorunu qabartmamaq lazımdır. Biz özümüz bu problemi özümüz həll eləməliyik. Biz müstəqil ölkəyik, müstəqil dövlətik. Heç kimin diktəsi ilə hərəkət eləməməliyik. Türkiyə belə dedi, Rusiya belə dedi, İran belə dedi. Nə imza lazımdır onlara, nə deməyi? Biz tarix boyu onlardan qüdrətli dövlətlərimiz olub. Səfəvilər dövlətimiz olub. Ağqoyunlar, qaraqoyunlular, media dövlətimiz olub. Tarixi unudan xalq gələcəyini heç vaxt qura bilməz. Mən çox təəssüflənirəm ki, bu qədər baskılara məruz qalan Rusiyanın vasitəsilə, Ramiz Mehdi və Ələ Sanın vasitəsilə təzyiqlərə məruz qalan Real Partiyası bugün Rusiyanın yanındadır. Rusiya mövqeyindən çıxış edir. Çünki özləri Sovet təfəkküründə, Sovet əxlaqında böyüyüblər. Ona görə Rusiyanın əleyhinə bir kəlmə bugünə qədər danışa bilməyiblər. Bugün də danışmayacaqlar. Xalqı günahkar çıxardırlar. Xalq öz tarixi torpağını istəməməlidirmi? Ərdəbili istəməməlidirmi? Təbrizi istəməlidirmi? Dərbəndi istəməməlidirmi? Borçalını istəməlidirmi? Bu nə yanaşmadır? Bu nə kommunist yanaşmadır? Hər şey dövlət həll eləməlidir. Xeyr, siz özünüz həll eləməlisiniz, İlqar Məmmədov. Siz parlamentdə təmsil edirsiniz. Parlamentdə niyə məsələni qaldırmırsınız? Qarabağ məsələsini niyə qaldırmırsınız? Qorxursunuz? Qorxursunuz ki, sizin mandatınızdan eləyəcəklər. Axı siz cinayət törətməmisiniz, polisə şiddət törətməmisiniz, qanunları pozmamısınız ki, sizə hər hansı bir deputatın yaşadığı taleyi yaşayasınız. Niyə sizi mandatdan alsın ki? Siz xalqın səsi ilə, xalqın verdiyi səslərlə ora təmsil eləmirsiniz.
Bu nə bolşevik, bu nə sovetdən qalan çürümüş fikirdir ki, kimsə Rusiyanın əleyhinə danışırsa, onu parlamentdə deputat mandatından xaric edə bilər. Axı konstitusiya var ölkədə. Bu gün də Vahid Əhmədov, bu gün də Sabir Hüsamxanlı parlamentdə Tahir Kərimli parlamentdə təmsil edir. İstiqlalçı deputatlardır. 4 nəfər də olsa var. Niyə o birləri seçilmirlər? Çünki onlar boykota çağırırlar. Onlar seçkilərdə, sizin dediyiniz kimi seçkilərdə iştirak eləmirlər. Biz də seçkilərdə iştirak elədik. Milli Fədali Hərəkatı seçkilərdə iştirak elədi. Amma Rusiya imkan vermədi ki, biz seçkilərdə qələbə qazanaq. Rusiya-Azərbaycan icmasının rəhbəri İsmail Zabelin namizədliyi ilə sürmüşdü yenidən. Müstəqilliyin əleyhinə səs verən deputatlardan olub. Baxmayaraq ki, Ulu Öndər Heydər Əliyevin yaratmış olduğu partiyanın üzvüdür. Çox təəssüflər olsun ki, biz də təzyiqlərə məruz qaldıq. Amma biz sizin kimi xalqı aldatmadıq ki, biz xalqa vədlər vermədik. Özünüz illərdir mitinglərlə, hansısa bir hüquq müdafiəçilərlə siyasi məhbus problemini qabardırdınız. Əslində, Rusiya xidmət edirdiniz bu qabartmalarla. Bu gündə tərtər hadisələrini belə şişirtməklə həmin Rusiya maraqlarına xidmət edirsiniz. Xalqa niyə səmimi görünmürsünüz, bilirsiniz niyə? Azsız ona görə. Yalnız bir deputatınız, bir namizədiniz seçildi. Çünki xalqın sizin partiya olan güvəni azdır. Çünki azlıq təşkil edirsiniz. Komandanız demək olar ki, təmərküzləşib, ayrılıb, yəni komandada pərakəndəlik var. Birlik yoxdur. Hərəsi bir ideyanın daşıyıcılardır. Altay Göyüşov getdi, Azər Qasımlı getdi. Yəni, çox böyük azlıq komandayla qalmışsınız. Mən çox təəssüfləndirəm ki, Real Partiyası bugün Rusiyadan qorxur. Hakimiyyətdən qorxmur, amma Rusiyadan qorxur. Onun üçün Rusiyanın adını çəkmir. Belə parlament deputatı olar. Sən Rusiya haqqında bir rəy yaza bilmirsənsə, Rusiyanın əleyhinə bir söz deyə bilmirsənsə, necə deputatsan? Necə parlamentin təmsil edən bir partiyasan? Sabah, bugün sabah hakimiyyətə gələcəksən. Əlbəttə, xalqın gözləntisi nədir? Xankəndi məsələsi, Xocalı məsələsi, Ağdərə məsələsinin hüquqi prosesi necə həll olunacaq? Siz müxalifətsiniz ona görə ki, siz bu məsələdə iqtidarın görə bilmədiyi işi görməlisiniz. Bu məsələ ilə bağlı niyə əleyhinə qərarlar vermirsiniz? Mənim anımda müxalifətçilik odur. Müxalifətçilik hər halda istənilən halda dövlətçilik maraqlarından çıxış eləməkdir. İqtidar hər hansı bir xarici siyasətdə səhvə yol verə bilər. Müxalifətin borcu o xarici siyasətin daha effektiv şəkildə təkliflər çıxış eləmək. Hansı təklif çıxış eləmişsiniz? Siz də xor dərnəyindənsiniz? Sizin o zaman Yenacan partiyasının nə fərqiniz var? Bir də mənim üçün maraqlıdır ki, Qarabağa getdilər bunlar. Şuşaya getdilər, filan yerə getdilər. Parlamentdə təbii ki, təmsil edən partiya olduqları üçün bəlkə getdilər. Hətta orada qeydiyyatdan keçmiş iddialı, hakimiyyət uğrunda mübarizə aparan iddialı partiyaların təmsilçiləri də iştirak elədilər. Amma niyə orada Rusiyanın əleyhinə bir müsahibə sayılacaq fikirlər səsləndirmədilər? Axı gözünüzün ucunda Xankəndi şəhəri işğala məruz qalıb. Gözünüzün ucunda əsgərdən işğal alınıb. Ona görə də mən Moskva görüşlərindən bir gözləntim yoxdur. Rusiya yenə işğalçı siyasətini davam etdirmək fikrindədir. Bu məsələnin ümumiyyətlə Rusiyanın qarışmasını mən düzgün saymıram. Rusiyanın bir işğalçı niyyəti var. Amma düşünürəm ki, biz birinci mərhələdə qələbə qazanan tərəfik, qalib gələn tərəfik, Rusiyaya qalib gəlmiş tərəfik. Rusiya isə işğalçı siyasətini davam etdirmək niyyətindədir və biz buna ayıq olmalıyıq. Hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun. Salamat qalın.